Assalamu aleykum. Allahın izni ilə gördüyünüz kimi bu tavanı bitirdim, çəkiliş etmişdim. Gördüyünüz kimi belə bir işıq atmışam. Patolog şkaturludur hal-hazırda mayaq olmuyor. Bax belə bir işıq atmışam. Kölgə işıq. Və inşallah burada da eyni qaydada buranı göstərmişdim. Eyni qaydada buranı da açılanı bitirmişəm. Burada trek işıqlar olacaq. Trek, bir də spotlar. 2 dənə trek gedəcək, spotlar, bir də lüstur. Burada da trek gedəcək, bir dənə. Ortada da, qıraqlarda da spotlar. Bu inşallah sabah buna başlayacağam. Bu düz tavan olacaq. Qıraqları işıqlı padok olacaq inşallah. Allah xeyirli və bərəkətli etsin. Amin.